Avqustun 25-də xüsusi hazırlıq keçmiş taksi minik avtomobili sürücüləri üçün Dövlət İmtahan Mərkəzinin Elektron İmtahanlar Korpusunda test imtahanı keçirilib. İmtahan elektron qaydada kompüter vasitəsilə 1 saat müddətində aparılıb və namizədlərə biliklərini nümayiş etdirmələri üçün zəruri şərait yaradılıb. Namizədlər imtahanı yekunlaşdırdıqda və ya imtahan üçün ayrılan vaxt başa çatdıqda nəticələrlə tanış olmaq imkanına malik olublar. Nəticələr həmçinin sabah gün ərzində Dövlət İmtahan Mərkəzinin saytında yerləşdiriləcək. Qeyd edək ki, imtahanda iştirak etmək üçün 1434 namizəd qeydiyyatdan keçib. Onlardan 1394 namizəd imtahana gəlib. İmtahan nəticələrinə əsasən 1309 namizəd tələb olunan şərtləri ödəyərək uğur qazanıb. Başqa sözlə, imtahana gələn 1394 namizəddən 85-i imtahandan kəsilib. İmtahan zamanı namizədlərə sürücülərin etik davranışı və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən müəyyən edilmiş xüsusi hazırlığın proqramını əhatə edən 20 test tapşırığı təqdim olunub. 10 və daha çox bal toplamış şəxslər imtahanı uğurla vermiş sayılırlar və onlara 7 il müddətində etibarlı olan şəhadətnamə təqdim ediləcək. Şəhadətnamələrin verilmə tarixləri barədə əlavə məlumat veriləcək. Xatırladaq ki, imtahan nəticələri ilə bağlı apellyasiya komissiyası 26-27 avqust tarixlərində saat 14-dən 17-yədək Dövlət İmtahan Mərkəzinin Bakı şəhəri, Binəqədi rayonu, Süleyman Sani Axundov küçəsi 108 ünvanında yerləşən elektron imtahanlar korpusunda fəaliyyət göstərəcək.